بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. سلام عزيز و hürmetli dinleyiciler. Hoş gördük sizleri. Bugün de söhbetlerimizin devamı olarak Kur'an-ı Kerim'in üzerinde döne döne təkid ettiği mühim sifarişlerden biri hakkında söhbet etmek istəyirik. Kur'an-ı Kerim'in Araf suresinin 96. ayesinde Allah Teala böyle buyurur. Euzu billahi mineşşeytanirracim. Ve lev enne ehlel qura amenu vettaqav lefetahna aleyhim berekatin mines semai vel ard velakin kazzabu kazzabu feahaznahum bima kanu yaksibun. Sadakallahul aliyyul azim. Uca Allah belə buyurur, deyir, əgər şəhər və kəndlərin əhalisi iman gətirsəydilər və təqvalı olsaydılar, ləfətəhna aleyhim bərəkatim minəs-səmai vəl-ərz. Şübhəsiz bizlər göydən və yerdən onların üzərlərinə bərəkətlərin qapılarını açardıq. Amma əfsuslar olsun ki, Allah buyurur, və lakin kəzzəbu. فَأَخَذْنَاهُمْ بِمَا كَوْنِ يَكْسِبُونَ. Lakin onlar, insanlar, şəhər və kəndlərin əhaliləri iman gətirmək əvəzinə, Allahın və onun peyğəmbərlərinin dəvətlərinə qulaq asıb təsdiq etmək əvəzinə, buyurur, lakin onlar bizim ayələrimizi təksib etdilər, inkar etdilər. Belə olduqda onları əldə etdiklərinin cəzası olaraq yaxaladıq. Bu ayədə Allah bizlərdən təqvalı olmağı və təqvalı olduğumuz surətdə bizə nə kimi mərhəmət göstərəcəyi barədə söz açır. Təqvalı olduqda Allahın insanlara və bəndələrinə verəcəyi vədləri bundan ibarətdir ki, buyurur, biz yerdən və göydən bərəkətlərin qapılarını öz bəndələrimizin üzərlərinə açarıq. İslam Peyğəmbəri Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellemin bir hadisine dikkat yetirmeyimiz yerine düşerdi. Yani yaxşı olardı ki bir təqvanın mənasını açıqlayaq, görək ki bu Allah'ın bəndələrdən istediği bu təqva ne demektir? İslam Peygamberi Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellem təqvanın mənası haqda belə buyurur. Tamamu təqva أن تتعلم ما جهلت وتعمل بما علمت. Təqva bütövlükdə insanın bilmədiklərini öyrənib, öyrəndikdən sonra, bildikdən sonra o bildiklərinə, əldə etdiklərinə əməl etməsindən ibarətdir. Yəni, əgər bir insan məlumat əldə edib, sonra onlara əməl edərsə, bu insanın təqva sahibi olmasından xəbər verir. İmam Ali ibn Abi Talib aleyhissalatu vesselam bu haqda buyurur. At-taqva en yettaqiyel mer'u kullama yu'simuh. Təqva bundan ibarətdir. Təqva insanı günaha çəkə bilən hər bir şeydən insanın qaçmasıdır. Əgər bizim daxilimizdə belə bir qüvvə, belə bir istedad varsa ki, günahla üzləşdiyimiz zaman o günahdan bizi uzaqlaşdıra bilir, bu təqvanın olmasından xəbər verir. Hazreti İmam Sadiq aleyhissalatu vesselam isə təqvanın təfsirinin barədə ondan sual edildikdə Hazreti belə cavab verir. Buyurur: "En la yefqidakallahu heysu amaraka ve la yaraka heysu nahak." Təqva bilirsiniz mi nədir? Təqva Allahın haram etdiyi yerlərdə olmamaq, əmr etdiyi yerlərdə isə olmaqdır. Yəni, əgər bir insan Allahın qadağan etdiyi yerlərdə Allahın gözünə dəyməyib, əmr etdiyi yerlərdə hazır olub, Allahın müşahidəsi önündə olursa, Allahın gözü önündə olursa, orada Allahı görünürsə, bu təqvalı olmaq deməkdir.
İslam Peygamberi Hazreti Resul Ekrem sallallahu aleyhi ve aleyhi ve sellem təqva barədə belə buyurur. Xislətun mən ləzimaha ətaətü dünya vəl axirə. Bir xasiyyət və bir xüsusiyyət vardır ki, əgər insanlar ona əməl edərlərsə, dünya və axirət onun itaətində olar. Və rəbihə əl-fəvzə bil-cənnə. Həmən o xasiyyətin sayəsində, onun kölgəsində o insan cənnət əhli olar, cənnətə daxil olar. Əlbəttə, unutmaq lazım deyil ki, Peyğəmbər bu hədisdə buyurur, xislətun mən ləziməhə. Bu xasiyyət insanın lazıməsi olmalıdır. Yəni, onun bir xasiyyətinə, ayrılmaz bir hissəsinə çevrilməlidir. Belə ki, daima təqva onun vücudunda olsun, onun rəftarında, hərəkətlərində olsun, əsla ondan ayrılmasın. Sanki onun bədən üzvlərindən birinə çevrilsin. Qeyl və nahiyyə ya Resulallah. Sual edildi Peyğəmbərdən ki, ey Allahın Resulü, o dediyiniz xasiyyət, xüsusiyyət hansıdır? Həzrət cavab verir, buyurur, ət-təqva. Həmən o dediyim xüsusiyyət təqvadır. Sonra Həzrət sözünü bu cür tamamlayır. Buyurur, Mən ərədə ən yəkunə əəzzən nas fəliyyəttəqilləh. Hər kim insanların içərisində ən əzizi olmaq istəyirsə, o, təqvalı olsun. Əziz bizim dilimizdə işlənsə də ərəb dilindən bizim dilimizə daxil olub, lakin ərəb dilində biz Peyğəmbərin hədisini dediyimizə görə əziz sözünün ərəb dilindəki əsl mənasını da açıqlamalıyıq. Əziz, yəni qüdrətli, məğlub edilməz bir varlıq deməkdir. Allahın adlarından da biri əzizdir. Allah əzizdir, yəni heç zaman məğlub edilə bilməz bir varlıqdır. İslam Peyğəmbəri buyurur, hər kim qüdrətli və məğlub edilməz olmaq arzusundadırsa, fəliyyəttəqillah, onda Allahdan qorxub təqvalı olsun. Sümmətələ. Sonra Peyğəmbər bu ayəni tilavət etdi. Mən yəttəqillah, yəcəl ləhu məxrəcə. Hər kim təqvalı olarsa, Allah onun üçün çətinliklərdən çıxış yolları təyin edər. Və yərzukhu min heysu la yəhtəsib. Və Allah buyurur, mən təqvalı olan bəndəmə güman etmədiyi yerdən ruzular nəsib edərəm. Bu ayələr Tələq surəsinin 2-ci və 3-cü ayələridir. Ümid edirəm, Allah Teala hər birimizə təqvalı olmağı və təqvanın sayəsində əziz olmağı nəsib etsin, inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.